2021-ci ildə təbibin tabeliyindəki dövlət tibb müəssisələrində xidmət göstərilən əhalinin 77%-ni 18 yaşdan yuxarı olanlar, 23%-ni isə uşaqlar təşkil edib. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin 2021-ci il üzrə fəaliyyətinin ilkin nəticələrinə dair mətbuat konferansında bildirilib ki, müvafiq dövrdə dövlət tibb müəssisələrində 127.539 cərrahi əməliyyat icra olunub. Həmin əməliyyatların əksəriyyəti Mərkəzi Neftçiyar Xəstəxanasında həyata keçirilib. Ambulator şəraitdə tibbi müayinələrin sayı 2 milyonu ötüb. Ötən il təbbin tabiliyindəki dövlət tibb müəssisələrində mamalıq prosedurları, ginekoloji, həzm, əzələ-skelet sistemi, göz, burun, qulaq, ağız və udlaqda dəri örtüklərində aparılan əməliyyatların sayı üstünlük təşkil edib. Ambulator şəraitdə ən çox müraciət olunan xəstəliklərin siyahısında tibbi müayinələr, qan dövranı sistemi xəstəlikləri, maddələr mübadiləsi, qidalanma pozğunluqları və s. yer alıb. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi vətəndaşların xidmətlər zərfi çərçivəsində tibbi xidmətlərə əl çatanlığını yüksəltmək məqsədi ilə daha 7 tibb müəssisəsi ilə müqavilə bağlayıb. Bununla da agentliyin müqavilə bağladığı tibb müəssisələrinin sayı 27-dən 34-ə qədər yüksəlib. Bildiyiniz kimi, təbbin tabiliyində göstərilməsi mümkün olmayan tibbi xidmətlər üçün göndəriş vərəqəsi verilir. Agentlik 2021-ci il ərzində təbbin tabiliyində göstərilməyən tibbi xidmətlərin göstərilməsi üçün 27 sayda dövlət özəl tibb müəssisəsi ilə müqavilə bağlamışdır. Yanvar və noyabr ayları üzrə 19.156 nəfərə özəl tibb müəssisəsində xidmət göstərilməsi üçün göndəriş vərəqəsi verilmişdir. Onların 541 nəfərini uşaqlar təşkil edir. Özəl tibb müəssisələrində göstərilən tibbi xidmətlər üçün agentlik tərəfindən 11 ay ərzində 24 milyon vəsait ödənilmişdir. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin müvafiq qərarı ilə təbbin tabeliyindəki tibb müəssisələrində çalışan səhiyyə işçilərinin maaşlarına həm aylıq sabit, həm də işin nəticələrinə görə aylıq həvəsləndirici əlavələr verilir. Həvəsləndirici əlavələr sayəsində isə tibb və qeyri-tibb heyətinin əmək haqqları artırılıb. İcbari tibbi sığortanın tətbiqindən əvvəl həkim cərrahın aldığı ən aşağı vəzifə maaşı 394 manat idi. Ən yuxarı vəzifə maaşı isə 440 manatdır. Hazırda isə icbari tibbi sığorta sistemində aylıq həvəsləndirici əlavə alan həkimin ən aşağı maaşı 534 manat, ən yuxarı vəzifə maaşı isə 22 min manatdan çox olmuşdur. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi tərəfindən vətəndaşlara göstərilən tibbi xidmətlərin keyfiyyətini artırmaq məqsədi ilə tibb müəssisələrində ixtisaslı kadr çatışmazlığının aradan qaldırılmasına dair 2022-2023-cü illər üzrə proqram təsdiq edilib. Proqrama əsasən xarici ölkədə təhsil almış həkim mütəxəssislər dövlət tibb müəssisələrində işə cəlb olunacaq. Qeyd edək ki, icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində vətəndaşlara 2550 sayda tibbi xidmət göstərilir. Səbuhi Vaqifoğlu, Qəhrəman Məmmədov, ASTV Xəbər.